Salam dəyərli izləyicilər. Hökməldə Mirzəlal marketə yaxın bax belə bir səliqəli evimiz çıxıb satışa. Tam yaşayışlı bir evdir. Hündür kürsülü evdir. Maşında daxil olur qarajına. Hal-hazırda bağlıdır, göstərə bilmirəm. Ev də 3 otaqdan ibarətdir. Əsas yola da maksimum 200 metr məsafədə evin dörd bir yanına keçmək olur. Kommunallar hamısı mövcuddur. Bax belə bir hündür panoraması var. Evə qalxanda gördüyünüz kimi belə bir panoraması var. İnşallah evin içərisində sizlərə təqdim edəcəyəm. Bax belə bir koridor sistemli evdir gördüyünüz kimi. Otaqları sizə təqdim edirəm. Burada qonaq otağı yerləşir. Otur, otur qaqam, narahat olma. Burada belə bir qonaq otağıdır, geniş bir otaqdır. Burada bir yataq otağıdır. Bura ikinci yataq otağıdır. Pəncərələr öz həyətinə baxır. İşıqlı pəncərələri var. Bura isə evimizin hamam sanzelidir. Gördüyünüz kimi hamam sanzeli çox genişdir, təmirlidir. Burada isə bax evimizin mətbəxi yerləşir. Deməli, evimiz qiyməti 60 mindən çıxıb satışa. İnşallah əlaqə saxlayın, gəlin. Dediyim kimi hazır yaşayışlı evdir, kommunallarda mövcuddur. Hamısının sayğacı var. Sənəd isə bələdiyyədir.